her bir insan için onun milli mensubiyeti onun gurur menbaidir. Ben hemşe fahretmişim. Bugün de fahrederim ki ben Azerbaycanlıyım. Bütün hayatını xalqının xoşbəxt gələcəyinə, qüdrətli Azərbaycan dövlətinin yaradılmasına və inkişafına həsr etmiş bu dahi şəxsiyyətin vətən və xalq qarşısındakı xidmətləri misilsizdir. Azərbaycanda müstəqil dövlət təsisatlarının qurulması, beynəlxalq normalara söykənən demokratik, hüquqi dövlətin yaranması, milli, mənəvi və əxlaqi dəyərlərimizin qorunub saxlanması, bu dəyərlərin ümumbəşəri ideyalarla daha zənginləşdirilməsi, ilk milli konstitusiyamızın qəbul edilməsi, vətəndaş cəmiyyətinin formalaşdırılması və yeni iqtisadi kursun müəyyənləşdirilməsi prosesinin müvəffəqiyyətli həlli məhz ümumili liderimiz Heydər Əliyevin xidmətləridir. Təsadüfü deyil ki, Ulu Öndərimizin fəaliyyəti öz miqyasında əhəmiyyəti etibarilə Azərbaycan hüdudlarından çox kənara çıxıb. Dünya miqyasından ən nüfuslu dövlət başçıları politologlar tərəfindən dəfələrlə bəyan edildiyi kimi Azərbaycan və Böyük Türk dünyasının dahi oğlu Heydər Əliyev zəmanəmizin ən yüksək zirvəsində duran tanınmış siyasi xadimlər sırasında öz layiqli yerini tutub. Xalqımızın yaddaşında yaradıcı, qurucu və fənəskər obrazını daim yaşadıb, qəlblərdə özünə əbədi məhəbbət qazanıb. Heydər Əliyevin Azərbaycana rəhbərlik etdiyi ötən əsrin 70-80-ci illəri yaddaşlarda təkcə iqtisadi yüksəliş, təsərrüfatın bütün sahələrinin inkişafı dövrü kimi deyil, həm də elmin, təhsilin, mədəniyyətin misilsiz tərəqqisi illəri kimi qalıb. Heydər Əliyev fenomeninin ən böyük göstəricilərindən biri də Azərbaycançılıq məşhurəsi, milli ruhun hədsiz yüksəlməsi, milli özünə dərkin inkişafı, xalqın tarixi yaddaşının özünə qaytarılması kimi fundamental prinsiplər əsasında dövlətçilik arzularının və hisslərinin güclənməsi, real siyasi amilə çevrilməsidir. Ulu öndərimiz vətənpərvər fəaliyyətinin nəticəsi olaraq Respublikada milli ruhlu, ruhlu ziyalı təbəqəsi formalaşmışdır. Heydər Əliyev hələ Azərbaycan rəhbərliyinin birinci dövründə ölkənin inkişafı istiqamətində gördüyü işlərlə, qəbul etdiyi cəsarətli qərarlarla həyata keçirdiyi sonuçları quruculuq tədbirləri, hal-hələ 2017-dən sonra müstəqillik əldə edilmiş Türkiyəmizin gələcəyinə hesablanmış digər məqsəd yolu addımları ilə özünün ümumi lider obrazını yaratmış, tarix isə böyük öndərin bu statusunu bütün mərhələlərdə qorumuşdur. Keçən hər bir il bir daha təsdiq edir ki, sözün hər mənasında böyük və ibrətamiz həyat yaşamış ümumi milli lider Heydər Əliyevin ideya dünyasının təməlini qoyduğu siyasi kursun strateji inkişaf xəttinin ömrü çox uzaq gələcəyə hesablanır. Yaxın tarixə nəzər salanda bir daha şahid oluruq ki, Heydər Əliyev dünyasının xalqı, vətəni yolunda etdiyi fədakarlıqlar, göstərdiyi xidmətlər, atdığı addımlar unudula bilməz. Çünki onun xatirəsini, gördüyü işləri, xalqımız qarşısındakı xidmətlərini yaddan çıxarmaq mümkün deyil. Ulu Öndərin bütün fəaliyyəti boyu qabaqcıl və mütərəqqi qüvvələrə arxa dayaq olmuş, xalqı ardınca aparmışdır. Bugün xalqımız ümumilli liderin siyasi varisi, yüksək intellekti, pragmatik düşüncəli, müasir dünya siyasətin və iqtisadiyyatını dərindən bilən Azərbaycan Respublikasının prezidenti Cənab İlham Əliyevin ətrafında sıx birləşmişdir.